Az öncə işarə dilinə danışdıq. Əslində fərqi yoxdur, hansı vasitə ilə ətrafımızdakı insanlara sevgimizi və səsimizi çatdırırıq. Əsas olan bunu edə bilmə gücünə malik olmağımızdır. Səsdən danışdıq. Bugün Ümumdünya Səs Günü qeyd olunur. Bu münasibətlə ölkəmizdə və dünyada bir çox mərasimlər keçirilir. Belə tədbirlər səsini sevən və onu mühafizə etmək istəyən insanların maariflənməsinə şərait yaradır. Və səsimizi necə qoruyaq və daha yaxşı avazla necə tələffüz edək? Bu barədə əməkdaşımız Asuman Ağasiyeva araşdırma edib. Səs həyatımızda əhəmiyyətli rol oynayan bir elementdir. Gündəlik həyatımızda, işimizdə onun vasitəsilə özümüzü izah edir, fikrimizi çatdırırıq. Gözlər qəlbin aynası olduğu kimi, səs də ruhun güzgüsüdür. Səsin əmələ gəlmə prosesi döş qəfəsimizdən başlayır. Nəfəs aldığımız havanın boğazımızdakı səs aparatına göndərdiyimiz zaman səs tellərindən hava axını keçir. Həmin tellər titrəməyə başlayanda cingiltili səs yaranır. Bundan sonra çənə, dil və damağımızın yumşaq hissəsi hərəkətə gəlməklə söz formalaşır. Yeniyetməlik çağında insanlarda səs telləri dəyişməyə başlayır. Kişilərdə boğazın səs şöbəsi həmin dövrdə aşağı enir, qırtlaq əmələ gəlir. Səs şöbəsi ilə ağız arasında məsafə uzanır. Nəticədə kişilərin səsi daha yoğun çıxır, qadınlarda isə oxşar proses zəif şəkildə olur. 1990-cı ildə Braziliyada təsis edilən Ümumdünya Səs Günü 2015-ci ildən ölkəmizdə də keçirilir. Həkim otolaringoloq Ramil Həşimli bildirir ki, bu günün keçirilməsində əsas məqsəd səsin qorunması, insanlar arasında maarifləndirmə işlərinin aparılması və səsin gigiyenası haqqında ictimaiyyətə məlumat çatdırmaqdır. Biz Azərbaycan olaraq 2015-ci ildən bu platformaya qatılmışıq. Hər il müxtəlif səslə bağlı tədbirlərimiz keçirilir. Yəni seminarlar, konfranslar, konsertlər. Yəni belə deyək də fərqindəlik artırmaq üçün, yəni bizim səsimiz insanlarımıza səsin əhəmiyyətini, səsin qorunmalı olduğunu çatdırmaq üçün müxtəlif tədbirlər keçiririk. Və bu ildə artıq son 2 ildir ki, pandemiya ilə bağlı olaraq bunu daha çox onlayn olaraq keçiririk və bu ildə bir neçə onlayn tədbirlərimiz olub, yenə davam edir. Səs tellərimiz gün ərzində ən çox istifadə edilən orqanlarımızdan biridir. Mütəxəssis onu da qeyd etdi ki, səsin qorunması üçün xüsusilə onun gigiyenasına diqqət etmək lazımdır. Bəs səs gigiyenası nədir və buna necə riayət edə bilərik? Səsi qorumaq üçün bir çox üsullar var. Ümumiyyətlə, səs gigiyenası deyilən bir məfhum var. Yəni, bizim digər orqanlarımızın gigiyenası olduğu kimi. Səsimizin də gigiyenası var. Məsələn, bol su içmək, çox qışqırmamaq, səs-küylü yerlərdə çox möhkəm danışmamaq, siqaret çəkməmək, alkohol istifadəsini maksimum azaltmaq, olduğumuz yerin, işlədiyimiz yerin, yaşadığımız yerin nəmlilik faizini normal saxlamaq, eyni zamanda qidalanmamız, əsəblərimiz, yəni bunun hamısı təsir edir. Çox acili sotlu yeməklər, yəni mədə turşuluğumuzu artıracaq. Reflüks dediyimiz xəstəlik var ki, boğaz reflüksü buna gətirib çıxaracaq qidalardan uzaq durmamız, səsimizi qorumamız üçün önəmli məsələlərdən birisidir. Səsi qoruyub daha rahat şəkildə özünü ifadə edə bilmək üçün xüsusi məşqlər də mövcuddur. Yaşlandıqca səs tellərimiz sağlamlığını itirir. Əzələlər kimi səs telləri də boşalır. Nəticədə yaşlı insanlar danışanda hava səs aparatından kənara sızır, danışıq səsinə nəfəs səsi də qarışır. Mütəxəssislər bildirir ki, düzgün tələffüz üçün vaxtaşırı səs tellərimizi məşq etdirməyimiz məsləhətdir. Ümumdünya Səs Günündə təşkil olunan tədbirlər də məhz səs tellərimizlə bağlı maarifləndirmə məqsədi daşıyır. Şəs qanamışın ses bu. Nə xud edəmic edmic ed, sihri kan qara bişinə qadaydı. Sesil qolay ki, xabrı zul kubut ki, tamahiz boğu bişinə. Səsiniz imzanızdır. İmzanız parlaq olsun. Dünya Səs Gününüz mübarək. Asuman Ağasiyeva, Şəhriyar Əhmədli, ATV Səhər.